Dəyərli Kərbəla Məşəd zəvvarlarımızla İraq şəhərində gəldiyimiz ilk böyük ziyarət Həzrəti İmam Musa Kazım əleyhissalamın və Həzrəti İmam Cavad əleyhissalamın mübarək qəbirlərinin ziyarətgahıdır. Həzrəti İmam Musa Kazım əleyhissalamın əsl adı Musa, ləqəbi isə Kazımdır. Kazım ləqəbi ona qəzəbini udmaq, düşmənlərinə qarşı səbir, mərhəmət və göstərmək xüsusiyyətinə görə verilmişdi. Həzrəti İmam Musa Kazım əleyhissalam haqqında övladı İmam Rıza əleyhissalam buyurur: Kim atam İmam Musa Kazım əleyhissalamın mübarək qəbrini Kazımeyndə ziyarət eləsə, onun üçün cənnət vacib olar. Ziyarətgah 2 böyük qızıl günbəz və 4 hündür minarəsi ilə tanınır. Bu məkan hər gün minlərlə ziyarətçi ilə dolu olur. Və həmçinin Həzrəti İmam Musa Kazım əleyhissalamın qəbrinin zərihində nəvəsi Həzrəti İmam Cavad əleyhissalamın mübarək qəbri var. Həzrəti İmam Cavad əleyhissalam imamətin 9-cu günəşi və Həzrəti İmam Rıza əleyhissalamın övladıdır. Həzrəti İmam Cavad əleyhissalam 9 yaşında imamətə yetişmiş və imamların içində ən gənc, ən tez dünyasını dəyişən imamdır ki, 25 yaşında şəhadətə yetişmişdir. Məsum imamların ziyarətində 2 rükət ziyarət namazı qılmaqla həqiqətən insanın qəlbi aram olur, Allaha yaxınlaşır və insanın qəlbi o qədər aramlaşır ki, tamamən dünyadan qopur. Gəldiyimiz növbəti ziyarət isə İraqın Samirra şəhərinin Əskəri məntəqəsində dəfn olunan 2 mübarək imamın qəbri vardır. 10-cu imam Həzrəti İmam Əli Ənnəqi, 11-ci imam isə Həzrəti İmam Həsən Əskəri əleyhissalamdır. Allah qəbul eləsin ziyarətinizi. Allah ağalarımızın ziyarətlərini, şifayətlərini bizlərə nəsib eləsin. Allah bizlərə bu ziyarətləri təkrar nəsib eləsin. Allah həsrətində olanlara nəsib eləsin. Allah qəbul eləsin. Salavat zikr eləyək. Allahümmə salli alə Muhammed və ali Muhammed.